Zibil atmağa gedir, onu gedir. Restorana gedir, onu gedir. Bu ne səviyyəli görsən? Hisyana nə dedik? Hisyana dedik, mama. Gözəl adam, amma var mı? Tuxalmışdı, məsələ bir bıraqdan mən biraz, mən getməmişəm. Xoşət gözü tuxuluruq. Bu tuxudan bıraq. Mənim sırğam üstü, sırğam alın. Dursa deyib, dursa deyib, dursa deyib, bakım istəyəm. Bu möhkəşəm ibadə. Yox, onu gətir, bu yaxşıdır, mən xoşlanmadım. Baxdın mı yenə? Qabuş dedi ki, zəlbəki. Qabuş, bu nədir? Paxıl olma, təzə duxunu gətir. Gətirməyin. Sandığa yığır, cəhizdir ki, obusunu da tap gətir, aşkım, yerimin içində olur. Ay, paxıl böyle, maya, paxıl böyle. Dedim, amma onu yiyin, onu yiyin, onu yiyin, xoşuma gəl. Şamil matımız yer. Mənim nəyimi yiyirsən? Bitti elə bilim.